Qardaş, 4 ay yarım, 5 aylıq baqi sarılardı. İçində 4 aylığı da var, 4 ay yarım, 5 aylıqlar da var. Bax, bisarın bax, orijinali belə olur, qardaş. Bax, təmiz qisar kim əldə eləmək istəyərsə, gəlib bax, bu möhtəşəm quzulardan alıb aparə bilər də. Təmiz sırf hamısı damazlıqdır. Təmiz damazlıqsın. Daha bu kəsimə gətirməmişik də, bu iki kəsək verək qəssablara. Bu günah olar kəsmək. Çünki təmiz qisarın özü deyib, bundan ancaq bala alıb artırmaq. İçində bir dənə belə bəzəklisi də var. Erkək də var, dişi də var. Bax, quzuların gözəlliyi 4 aylıq quzuya bağlı.